Xoş gördük. Qafqaz televiziyasında sorğu çağının vaxtıdır. Sorğu çağının bu dəfəki buraxılışında Quba rayonu üzrə təbii qaz təminatındakı vəziyyət, kənd və qəsəbələrin mavi yanacaqla təminatı, o cümlədən qışa hazırlıq mövzusundan söhbət açacağıq. Studiyamızın qonağı Xaçmaz Regional Qaz İstismarı İdarəsinin Quba xidmət sahəsi üzrə təmir bərpa xidmətinin rəisi Fuad Mahmudovdur. Hər vaxtınız xeyir, Fuad müəllim. Vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Fuad müəllim, öncə xahiş eləyirəm, Quba rayonu üzrə qaz təminatı sahəsindəki mövcud durumu şərh eləyəsiniz. Buyurun. Deməli, Quba rayonu hal-hazırda 62 məntəqəsi tam qazlaşıb, qazdan istifadə edir. Yəni, burada bir şəhər, 5 qəsəbə, 56 kənd hal-hazırda təbii qazdan istifadə edir. Bu 62 yaşayış məntəqəsində bizim 27.252 abonentimiz təbii qazdan istifadə edir hal-hazırda. Amma bu il, 2019-cu ildə bizim 12 yaşayış məntəqəsində qazlaşma işləri aparılıb. Demək olar ki, bu böyük əksəriyyəti tamamlanıb. Yalnız Dəvədabanı yaşayış masivində sayğac quraşdırılma mərhələsindədir. Yəni, işlər tamamlanmaq üzrədir. 11 kənddə tamamlanıb, yalnız Dəvədabanı masivində qazlaşma işləri tamamlanmaq üzrədir və sonradan biz onlara təbii qazı ən qısa vaxtda yəqin ki, açıb əhalinin istifadəsinə verəcəyik. Təbii ki, bu kəndlərin qazlaşması heç də asan bir proses olmayıb. Mən çox xahiş edirəm, bu kəndlər barədə hər birinlə bağlı daha əhatəli məlumat verəsiniz. Əlbəttə, siz düzgün qeyd edirsiniz. Bizdə dağlıq kəndlər, qonaq kənd, məsələn, uzun illə Quba rayonundan 50 km, 45 km uzaqlıqda olan bir kənd, dağlıq zonada. O kənddə bizim qazlaşma işləri çox yüksək səviyyədə aparılıb. 304 fərdi evə qaz sayğacı quraşdırılıb. Ondan əlavə orada Afurca kəndində 158 evdə qaz sayğacı quraşdırılıb. Təngəaltı kəndində 285 fərdi evə qaz sayğacı quraşdırılıb. Kunxırt kəndində 58 evə, Atuş kəndində 3 evə, Xırt kəndində 21 evə dağlıq zonada olan bu kəndlərə qaz sayğacları quraşdırılıb, qaz xətləri çəkilib, fərdi tənzimləyicilər hər bir evə quraşdırılıb. Ondan əlavə Hacı Hüseyni kəndində bizim 488 evə fərdi qaz sayğacı quraşdırılıb, Çay düzü kəndində 65 evə, Gənclər qəsəbəsində 106 fərdi ev qazlaşdırılaraq sayğaclar quraşdırılmışdır. Ələmmədoba kəndində 248 ev qazlaşdırılıb, Küpçalqışlaq kəndində isə 113 ev qazlaşdırılaraq fərdi tənzimləyici və sayğaclarla təmin olunmuşdur. Bununla bərabər, deməli, Hacı Hüseyni, Çay düzü, Gənclər, Ələmmədoba, Küpçal, Qışlaq kəndlərinin qaz açılığından sonra qaz təchizatının daha yüksək səviyyədə olması məqsədi ilə Barlı İnzibati Ərazi Vahidliyində bizim təzə QPS quraşdırılmışdır qaz paylayıcı stansiya və bu qaz paylayıcı stansiyada da işlər demək o tamamilə yekunlaşıb, hazır vəziyyətdədir. O qaz paylayıcı stansiyada mövcud şəbəkəyə qoşulandan sonra bizim bu kəndlər qaz təminatı daha yüksək səviyyədə. Ondan əlavə bu qaz paylayıcı stansiya işə düşəndən sonra bizim hal-hazırda mövcud qaz alan kəndlərimiz var ki, Barlı kəndində, Amsarqışlaq kəndində, Hacıqayıb kəndində, Mirzəqışlaq kəndində qaz təchizatında bizə bəzi müəyyən çətinliklər yaranır. Amma bu qaz paylayıcı stansiya işə düzəndən sonra bizim onlar üçün də əlavə orada xətlər çəkilməsi nəzərdə tutulub ki, 4,5 km biz Barlı kəndinə qaz xətti çəkəndən sonra o təzə QPS-dən o abonentlərin də qaz təchizatı daha da yaxşılaşacaq. Bütün onlar hazırda olan mövcud bəzi çətinliklər də tamamilə aradan qaldırılacaqdır. Bütün bu işlər indi ən qısa vaxtda yerinə yetiriləcək. Fuad müəllim, siz qeyd etdiyiniz o qaz paylayıcı stansiya ilə bağlı bizim əməkdaşlarımızın hazırladığı bir sujet var. Gəlin bircə o sujeti izləyək, ondan sonra söhbətimizi davam etdirək. Çox yaxşı. Qubada əhalinin təbii qaza tələbatının təmin edilməsi məqsədi ilə qaz təchizatı infrastrukturu yenidən qurulur. Təbii qazla təchiz olunmayan yaşayış məntəqələrinə qaz kəmərlərinin çəkilişi davam etdirilir. Əhaliyə verilən təbii qazın dəyərinin tam həcmdə ödənilməsini təşkil etmək məqsədi ilə sayğaclaşma işləri aparılır. Rayonun Hacı Hüseynli kənd inzibati ərazi vahidliyi ərazisində inşa olunan yeni qaz paylayıcı yarım stansiya bu istiqamətdəki yaşayış məntəqələrinin mavi yanacaqla təminatının daha da yaxşılaşmasına, indiyənədək təbii qaz olmayan
kəndlərin qazlaşdırılmasına zəmin yaradacaq. Qaz paylayıcı yarımstansiyanın inşası vəziyyəti ilə tanış olan Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə məlumat verilib ki, bu qurğu gələn ayın ilk 10 günlüyündə istismara veriləcək. Qaz yox idi, elə kəndlər də var ki, qaz zəif idi, yəni o məqsədində burada stansiya quraşdırılır, qaz tənzimi stansiya, həmin bu stansiyadan da bu kənddə təbii qazına təmin olunacaq. Hansı kəndlər? Burada Hacı Hüseynli, Ələmədoba, Küpçal, ondan sonra Gənclər, bu kəndlər. Ondan sonra da əlavə də, yenə də bu qaz zəif olan kəndlər hansılar ki, onlar da bu xəttə əlavə olunacaq. Kəndlərdə hamısında işlər görülüb, sayğaclar quraşdırılır, QTM-lər quraşdırılıb, hər evə fərdi sayğac, qaz regulyator quraşdırılıb, qaz tənzimləyici. İndi də bu dəqə axırıncı tamamlanmış işlər gedir. Qeyd edək ki, dövlət başçımızın tapşırığına əsasən hazırda Quba rayonunun Təncəaltı Qonaqkənd istiqamətindəki yaşayış məntəqələrinin, həmçinin də 3000 nəfərdən artıq əhalisi olan Dəvədabanı massivinin qazlaşdırılması istiqamətində də işlər aparılır. Fuad müəllim, təbii ki, indiyənədək bu qazlaşmayan kəndlərdə qış mövsümündə əhali odun yanacağından istifadə edib ki, bu da bizim füsunkar təbiətli Qubamızın təbiətinə zərər olub, ağaclar kəsilib. Ancaq inşallah bu kəndlər qazla təmin olunandan sonra bu cür halların qarşısı alınacaq. Siz necə düşünürsünüz? Əlbəttə, bizim bu saydığımız kəndlər bu vaxtı ilə hamısı meşə təsərrüfatından məcburiyyət qarşısında odundan istifadə ediblər. Təbii yanacaq kimi, istilik kimi. Əlbəttə, indi bu kəndləri biz qazın açılışını etdikdən sonra onların da həm bizim ekologiyaya böyük müsbət təsiri olacaq, eyni zamanda bu kəndlərdə yaşayan bizim insanların da yəqin ki, həyat səviyyəsi daha da yüksələcək, daha rahatçılıq olacaq, böyük əlbəttə ki, müsbət dəyişikliklərə səbəb olacaq. Yer gəlmişkən Qubaya xarakteri qarşıdan çox soyuq, şaxtalı, çovğunlu qış fəsli gəlir. Qış mövsümünə hazırlıq nə vəziyyətdədir? Bəli, deməli, bizim bu təzə qazlaşan kəndlərdən əlavə mövcud bizim qaz şəbəkəsini daha da yüksək, daha da müasir səviyyə gətirmək üçün insanların qaz təhsilatını yaxşılaşdırmaq məqsədi ilə bizim Quba Qaz Xaçmaz Regional İdarəsinin Quba Xidmət Sahəsi üzrə 2019-cu ildə bizim daxili imkanlar hesabına tədbirlər planı nəzərdə tutulmuşdur. 7091 metr biz qaz xətti müxtəlif kəndlərdə, hansı ki mövcud şəbəkə daha bərbad vəziyyətdə idi, köhnələn xətlərimizi Vəlvələ kəndində, Qaraçay kəndində, İğrıq kəndlərində, şəhərin özündə bəzi artıq kiçik diametrli günün tələblərinə çatdırmayan əhali xətt yüklənməyib. Biz o xətləri daha böyük diametrli xətlərlə əvəz etmişik. Bu işlərin də demək 7091 metr xətdən 6744 metr çəkilib. Yəni bütün ümumi işin 95% tamamilə yerinə yetirilmişdir. Bu da o kəndlərdə olan qazdan istifadə edən bizim insanların daha yüksək səviyyədə, daha keyfiyyətli şəkildə qazdan istifadə etməsinə şərait yaradacaq. Bundan əlavə bizdə Cağacuq kəndindən İsnovqışlaq kəndi istiqamətində vaxtilə çəkilmiş daşıyıcı qaz xəttimiz artıq günün tələblərinə cavab vermirdi və müəyyən qaz təchizatında İsnovqışlaq, Vəlvələ kəndlərinin qaz təchizatında bizim çətinliklər yaranırdı. 2019-cu ildə Azərqaz İstehsalat Birliyinin təmir tikinti idarəsi tərəfindən orada da 4.5 kilometr polietilen xətt, o cümlədə ondan əlavə 1.4 kilometr 108 millimetrlik dəmir xəttlərlə daşıyıcı xətt tamamilə yenilənmiş. Bu da o Cağacuq kəndi, Paşova kəndi, Vəlvələ kəndi, İsnovqışlaq, Bərqov kəndlərinin qaz təchizatında daha keyfiyyətli qazın verilməsi üçün bizə şərait yaratmışdır. Konkret qış mövsümünə hansı tarixdə keçilir? Bilirsiniz, bugün hava şəraitinə uyğun olaraq, havalar əlbəttə 1-2 gündən o daha soyuq idi, bizim qaz sərfiyyatımız qalxdı. Yəni ki, qaz əhalidə hava soyuduqca bizim Quba rayonunda qış qazı verilmək kimi, yəni lazım olan qədər biz hava sərfiyyata uyğun bizim qaz vermək üçün heç bir çətinliyimiz yoxdur. Havalar kəskin soyuduqda da Quba rayonunda siz gördünüz bu 2-3 gün bundan qabaq havalar kəskin dəyişdi. Bizim elə bir ciddi çətinliyimiz olmadı. Lazım səviyyədə insanları istiliklə qazla təmin edə bildik.
Fuad müəllim, xüsusilə qış mövsümündə abonentlərlə qaz istismarı idarəsi əməkdaşları arasında təbii razılaşarsınız ki, bir anlaşılmazlıqlar baş verir. Bəziləri, siz tərəf qaz sayğacına müdaxilə deyirsiniz, qarşı tərəf başqa iddia göstərir. Bu cür halların baş verməməsi üçün o qaz sayğaclarına nəzarətin gücləndirilməsi istiqamətində nə kimi işlər görülür? Deməli, o cür siz düzgün qeydiniz, o narazılıqların qarşısına alınması üçün biz də çalışırıq. Vaxtı ilə həyət daxilində quraşdırılan qaz sayğacları var idi ki, hansı ki qaz idarəsi olaraq bizim onlara biraz nəzarət etdiyimizdə çətinliklər yaranırdı, gedib vətəndaşın qapısına yaxınlaşanda müəyyən narazılıqlar edirlər. Amma biz indi bütün o sayğacların həyətlərdən çölə çıxarılaraq küçədə quraşdırılmasına çalışırıq ki, böyük əksəriyyətini artıq çıxartmışıq çölə ki, biz öz qaz sayğacına nəzarət edəndə vətəndaşı narahat eləməyək, qapısını döyməmək üçün, yəni bəzən şərait yaradılmır, bəzi abonentlər tərəfindən bizdə müəyyən çətinliklər yaranırdı. Artıq biz də o istiqamətdə o qaz sayğaclarını çıxardıb həyətdə quraşdırılması istiqamətində işlərimizi davam etdiririk. Bundan sonra da davam eləyəcək. Böyük əksəriyyəti artıq demək olar ki, çöldə quraşdırılıb. Eyni zamanda borclu olan abonentlər ki var, hansı ki bəzən ödənişdə bizim üçün çətinliklər yaradı. Smart kart tipli sayğaclarda quraşdırılır onlar, çünki həm də vətəndaş qazdan istifadə edə bilsin və o borcunu da müəyyən hissəsin ödəmək şərti ilə qaz təminatı dayanmasın. Bu istiqamətdə biz işlərimizi davam etdiririk. Bugün Qafqaz televiziyasına çox saylı müraciət edən tamaşaçılarımız var ki, onları daha çox bu sual maraqlandırır ki, yeni tikilən fərdi yaşayış evinə qazın çəkilişi, o cümlədən sayğacın quraşdırılması prosesi necə olmalıdır? Deməli, yeni tikilən fərdi evlərin qazlaşdırılması deməli prosesi bu cürdür ki, vətəndaş asan xidmətə müraciət eləyir, texniki şərt alır. Bəli. Və o bizim qaz idarəsi, Xaçmaz Regional Qaz İstismarı ona texniki şərt verəndən sonra həmin texniki şərt əsasında podraç xüsusi lisensiyası olan tikinti təşkilatlarına, podraçı təşkilatlarla belə deyək, onlar müqavilə bağlayandan sonra layihə smeta sənədləri hazırlanır. O layihə smeta sənədləri əsasında vətəndaşın qaz xətti çəkilir və o həmin ev üçün qaz sayğacı bizim Xaçmaz Regional Qaz İstismarı tərəfindən pulsuz quraşdırılır. Layihə smeta sənədləri hazır olandan sonra biz həmin vətəndaş üçün qaz sayğacı quraşdırılıb, o xətti istismara qəbul eləyib və həmin evi qazla təmin eləyirik. Yəni, hər hansı bir dövlət rüsumu nəzərdə tutulur? Dövlət rüsumu var, o podratçılar tərəfindən onlara təqdim olunur, onlar bank vasitəsilə ödəniş elədikdən sonra onlar üçün fərdi sayğaclar quraşdırılır. Sayğac bizim idarə tərəfindən təmin olunur. Bu proses eyni ilə... Bir də eyni də tənzimləyicilər. Sağ ol. Bu proses həm də eyni ilə özəl obyektlər də şamil olunur, onlarda da o qayda da nəzərdə... Bə, özəl obyektlər də eyni ilə asan xidmətə müraciət eləyir, texniki şərtini alandan sonra podratçı xüsusi lisensiyası olan qaz tikinti sahəsində işləmək üçün lisensiyası olan podratçılar tərəfindən həmin obyektin qaz xətləri hazırlanır layihəyə uyğun olaraq və müvafiq dövlət strukturlarında razılaşdırıldıqdan sonra onlar üçün on sayğacını alır həmin obyekt, deyək, belə qeyri-əhali yaşayış sahəsi və sayğacı quraşdırılıb onlar üçün də qazla təmin olunur. Fuad müəllim, bugün dövlət başçımızın hər bir qurum kimi eyni zamanda Azərqaz İstehsalat Birliyi qarşısında da qoyduğu önəmli vəzifələrdən biri özəl obyektlərin qazlaşdırılmasıdır. Çünki turizmin inkişafında bu çox mühüm amildir. Xüsusilə Qubada qış turizmi inkişaf etdirilməlidir. Bax, bu mövsümdə özəl obyektlərin qaz təminatının yaxşılaşdırılmasına hansı formada nəzarət olunur? Yəni, bizim qeyri-yaşayış sahəsi özəl obyektlərin hansı ki müraciət eləyib qazdan istifadə eləmək istəyir, onlar o dediyim qaydada müqavilə sənədləşmə işini aparandan sonra, qaz xəttini çəkəndən sonra, sayğacı quraşdırılandan sonra bizim tərəfdən onlara ən yüksək səviyyədə qaz təminatı həyata keçirilir. Yəni, heç bir çətinliyimiz yoxdur. Qeyri-yaşayış sahələrində, özəl obyektlərində qaz təminatında ən yüksək səviyyədə onlar bizim tərəfimizdən qazla təmin olunur. Yəni, bizdə elə bir çətinlik yoxdur. Mən inanmıram ki, hansısa bir özəl obyektində qaz təminatında elə bir Quba rayonunda bir bizim çətinliyimiz yoxdur. Hamısı yüksək səviyyədə qazla təmin olunur. Əla. Qayıtmaq istəyirəm Qonaqkənd kəndinin qazlaşdırılması məsələsinə. Çünki Qonaqkənd artıq şükürlər olsun ki, ən müasir səviyyədə yolla təmin olunub.
qazılaşma prosesi getdi. Bununla bağlı qonaq kəndin qazılaşdırılması barədə biraz ətraflı məlumat verərdiniz. Bu prosesə nə vaxtdan başlanıldı? Hazırda da səhv etmirəmsə qeyd etdiniz ki, artıq yekunlaşıb. Yay aylarında biz ən qısa vaxtda, yəni cənab başçı da gəlmişdi o xətlərin çəkilişində, bizim regionun rəisinin iştirakını orada iştirak elədilər, öz tövsiyələrini verdilər. Ən yüksək səviyyədə, ən qısa müddətdə siz orada çətin relyefi bilirdiniz də, yəqin siz də var idiniz o çəkilişlərdə. O cür çətin dağlıq şəraitdə bizim yəni ən qısa vaxtda yüksək keyfiyyətlə o işlər həyata keçirildi, polietilen xətlər çəkildi. Qonaqkənd qəsəbəsi üzrə çəkilmiş daşıyıcı qaz polietilen qaz xəttinin uzunluğu 8100 metr polietilen qaz xətti çəkildi. Məhəllə daxili müxtəlif diametrin qaz xəttlərinin uzunluğu 22000 metrdir. 150 sayğacı quraşdırıldı. Eyni zamanda fərdi tənzimləyicilərlə də təmin olundu. Biz indi inanırıq ki, yəni əmin edirik ki, o qəsəbənin də sakinlərinin də onların bu qış Allah qoysa qaz təminatında heç bir çətinlikləri olmayacaq. Ən yüksək səviyyədə artıq bizim üçün də rahat oldu. O uzun müddət çətin idi. Əlbəttə orada qaz olsaydı o təsərrüfata xidmət göstərmək bizim üçün daha çətin olacaqdı. Cənab başçı sağ olsun ki, o cür yüksək səviyyədə yol çəkildi. Artıq hər hansı bir problem yananda bizim də yol infrastruktur olandan sonra o xətt kənddə gedib çatışmamazlığı aradan qaldırmaq üçün heç bir çətinliyimiz yəqin ki olmayacaq. Artıq 15-20 dəqiqədən sonra biz qonaq kənddə Qubadan gedib çatıb bütün lazımi tədbirləri görəcəyik. Amma yol olmasaydı bizim üçün də çətin olacaqdı. Orada hər hansı qəza halı baş verdikdə onun aradan qaldırılması üçün uzun müddət yəqin bilirdiniz nə cür ora gedib çıxmaq çətin idi. İndi bəli, qonaq kəndin qazlaşdırılmasından söhbət düşmüşkən bir sujetimiz var. Onu da izləyək, söhbətimizi davam etdirərik. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Quba-Qonaqkənd yolunun çəkilişi ilə yanaşı, bu istiqamətdə yerləşən yaşayış məntəqələrinin mavi yanacaqla təchizatı yönümündə də işlər aparılır. Rayonun Təngəaltı Qonaqkənd istiqamətindəki kənd və qəsəbələrin təbii qazla təchizatı işləri başa çatmaq üzrədir. Qonaqkənddə aparılan qaz çəkiliş işlərinin vəziyyəti ilə maraqlanan Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə məlumat verilib ki, hazırda məhəllələr arası fərdi yaşayış evlərinə qaz paylayıcı xətlərin çəkilişi aparılır. İlk dəfə kəndlərinə təbii qaz çəkilən qonaq kəndlilər bu önəmli sosial layihənin icra olunmasından razılıqlarını bildiriblər. Asfalt var, qaz var, işıq var, təzə dəyişirir hamısı. Su da bulaq suyu. Bu gözəl şəraiti cənab prezident onu hamıda yaradır. Çox sağ olsun bizim ölkə prezidentimiz İlham Əliyev cənabları. Ona böyük minnətdarlığımızı bildiririk ki, Qonaqkənd qəsəbəsinə körpülər salınıb. Çaylar üstündə körpülər salınıb, qəsəbəmizdə asfalt çəkilib, qaz çəkilib Qonaqkənd qəsəbəsinə, internet çəkilib, telefonlar var evlərdə, bütün nəyə ki Qonaqkənd qəsəbəsinin kəndlərində də var internet çəkilib. Qeyd edək ki, Qubanın Dəvədabanı yaşayış massivinin də mavi yanacaqla təchizatı istiqamətində işlər aparılır. 3000 nəfərdən artıq əhalisi olan bu yaşayış məntəqəsində 800-dən artıq abonent təbii qazla təmin olunacaq. Həmçinin Qubanın Hacı Hüseynli və Əli Məmmədoba kəndlərində də qaz çəkilişi işləri başa çatmaq üzrədir. Ümumilikdə bu ilin sonuna dək Quba rayonunun 11 yaşayış məntəqəsinə mavi yanacaq çəkilişi başa çatdırılacaq. Fuad müəllim, təbii ki, mövzumuzu şərh eləyərkən, xüsusən qış mövsümündə abonentlərin təhlükəsizlik qaydalarına əməl etməsinə toxunmaya bilmərik. Bununla bağlı nə kimi tövsiyələriniz var bu mütəxəssis olaraq? Əlbəttə, indi havalar soyduqca bizim şəbəkəyə verdiyimiz qazın həcmi də artır. Bu, bəzi əlbəttə, qazdan düzgün istifadə qaydaları bizim tərəfimizdən mütəmadi olaraq bizim abonentlərə izah olunur, başa salınır. Əlbəttə, buradan biz də tövsiyə eləmək istəyirik, qazdan daha ehtiyatla istifadə eləmək lazımdır. Əlbəttə, qaz xeyirli, lazımlı olduğu qədər həm də təhlükəlidir. Qazdan düzgün istifadə eləmədikdə onun faciəvi nəticələri olur. İndi qış mövsümü gəldi, əlbəttə, onun bütün abonentlərimizdən də xahişimiz oldu ki, artıq qazın, sistemə verilən qazın həcmi artdıqca, onlar da öz qaz cihazlarında diqqətli olmalıdırlar. Bizim 104 xidməti var. Rayon 24 saat fəaliyyət göstərir. Ən xırda bir ola bilər sızma, qazı hiss elədikdə nəsə bizim 104 xidməti ilə əlaqə saxlasınlar. Ən qısa vaxtda bizim əməkdaşlar tərəfindən həmin yerdə baxış keçiriləcək və lazımı tədbirlər görüləcək. Siz özünüz fərdi yaşayış evinizdə qazdan nə formada istifadə edirsiniz? Bax, mən o qaydaları deyirəm ki, tamaşaçılarımız yəni, bilirsiniz, bəzən biz rastlaşırıq vətəndaşın evində baxış keçirən ki, görürüz ki,
şlanq birləşmələri, biz dərhal əlbəttə ona reaksiya veririk. Onu qaz təminatı bir mənalı dayandırılır ki, xəttlər qaydasına salınmalıdır ki, ondan sonra həmin mənzilə qaz təminatı bərpa. O çox təhlükəli, bilirsiniz, bəzən təsadüf hallarda rastlaşırıq ki, şlanq birləşməsindən istifadə edir, evdə peçin yanında ya müxtəlif mağazinlərdə satılan qaz xəttlər şlanqlarından istifadə edirlər. Qəti qadağandır, mütləq dəmir borulardan istifadə olunmalıdır qazın mənzil daxilində. Biz mütəmadi rəylərimizi keçirdirik və onlara qarşı vətəndaşa tövsiyə edirik ki, bu təhlükəlidir, bunlar olmaz. Yəni, öz evimizdə dəmir borularla istifadə eləmək lazımdır. Ev daxili, mənzil daxili qaz xəttlərində mütləq onlara nəzarət eləmək lazımdır ki, gələcəkdə hər hansı bir faciə və hadisə baş verməsin. Və hökmən axşam yatanda qaz peçirdini əlbəttə, qaz peçini istifadəsiz açıq vəziyyətdə qoyub, evdən çıxmaq olmaz, istifadəsiz qazdan, yəni nəzarətsiz qoyub qazı getmək olmaz, yatan vaxtı qazı mütləq keçirmək lazımdır. Yaşlı insanların öhdəsində qazı qoymaq olmaz, uşaqları qaza qəti yaxınlaşdırmaq olmaz. Yəni, həm bir evdə qaz peçi əgər yanırsa, o mütləq nəzarətdə olmalıdır ki, nəsə bir bədbəxt hadisə baş verməsin. Fuad mən minnətdarım, studiyamıza gəldi, suallarımızı cavablandırdınız. Çox sağ olun, biz təşəkkür edirik. Əziz Qafqaz sevərlər, bir daha xatırladım ki, Qafqaz televiziyasında sorğu çağı verilişini izlədi. Sorğu çağının bu dəfəki buraxılışında studiyamızın qonağı Xaçmaz Regional Qaz İstismar İdarəsinin Quba Xidmət Sahəsi üzrə Təmir Bərpa Xidmətinin rəisi Fuad Mahmudov idi. Növbəti sorğu çağında görüşənə dək sağ olun, sağlıqla qalın.